Prezident İlham Əliyev aprelin 5-də Estoniya Respublikasının Dövlət İdarəçilik Naziri Azərbaycan-Estoniya Hökumətlərarası Komissiyasının sədri Mixail Korbunu başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Prezident İlham Əliyev Estoniyanın Dövlət İdarəçilik Naziri Azərbaycan-Estoniya Hökumətlərarası Komissiyasının sədri Mixail Korbunu başçılıq etdiyi nümayəndə heyətinin ölkəmizə səfərinin əməkdaşlığımızın genişləndirilməsi baxımından əhəmiyyətini vurğuladı. Azərbaycan-Estoniya Hökumətlərarası Komissiyasının fəaliyyətinə toxunan dövlətimizin başçısı ticari-iqtisadi münasibətlərimizin bundan sonra necə inkişaf etdirilməsi ilə bağlı məsələlərin ətraflı müzakirəsi baxımından komissiyanın bu yaxınlarda keçiriləcək iclasının önəmini qeyd etdi. Prezident İlham Əliyev ölkələrimiz arasında ticarət dövriyyəsinin genişləndirilməsi üçün yaxşı imkanların olduğunu dedi. Dövlətimizin başçısı həmçinin qarşılıqlı ixrac imkanlarının araşdırılmasının əhəmiyyətini qeyd etdi. Bu baxımdan ölkələrimizdə lazımi potensialın mövcud olduğunu bildirdi. Prezident İlham Əliyev investisiya qoyuluşu məsələlərinin də böyük maraq doğurduğunu vurğuladı. Dövlətimizin başçısı ölkələrimizin informasiya texnologiyaları sahəsində uzun müddət çox uğurlu əməkdaşlıq həyata keçirdiyini və Estoniya şirkətlərinin Azərbaycanda fəaliyyət göstərdiklərini məmnunluqla qeyd etdi. Estoniyanın bu sahədə böyük təcrübəyə malik olduğunu deyən Prezident İlham Əliyev Estoniyaya səfəri zamanı həmin nailiyyətlərin şahidi olduğunu bildirdi. Prezident İlham Əliyev səfər zamanı Estoniya nümayəndə heyətinin şimal-cənub nəqliyyat dəhlizinin yeni imkanları nəzərə almaqla Azərbaycanın bu istiqamətdə gördüyü işlərlə tanış olacaqlarına əminliyini söylədi. Estoniyanın Dövlət İdarəçilik Naziri Azərbaycan-Estoniya Hökumətlərarası Komissiyasının sədri Mixail Korbunun ölkələrimiz arasında işbirliyi sahəsində təcrübənin mövcud olduğunu və bu təcrübənin daha çox xidmət sahəsini əhatə etdiyini vurğuladı. Azərbaycanla ticarət dövriyyəsinin o qədər də böyük olmadığını, lakin bu istiqamətdə inkişaf meyllərinin müşahidə edildiyini deyən Estoniyanın Dövlət İdarəçilik Naziri keçən illə müqayisədə ticarət dövriyyəsinin demək olar ki, 2.5 dəfə artdığını məmnunluqla vurğuladı.